Aşura ilə əlaqədar qan vermə aksiyasına başlanılıb. Aksiya Mərkəzi Qan Bankının paytaxta və bölgələrdəki filiallarında təşkil olunub. Tibbi yoxlanışlardan keçən vətəndaşlar səhər saat 9-dan başlayaraq qan vermədən iştirak ediblər. Aksiya məhərrəmlik ayı ərzində hər gün keçiriləcək. Ölkəmizdə 1500-dən çox talasemiyalı pasiyentlərimiz var ki, hansı ki hər 2-3 həftədən bir onlara qan köçürülür və irsi qan xəstəliyinə əziyyət çəkən xəstələrimiz də var ki, hansı ki daim onların həyatları qandan asılıdır və hazırlanan qanların ilk öncə laborator müayinədən keçdikdən sonra bütün infeksiyalar yoxlanılır, laborator müayinədən keçir, əgər uyğun olarsa o qanlar istifadəyə buraxılır. We'll be right back.